Şəki Xan sarayında hadisə baş verib. Qafqaz infonun məlumatına görə, sarayın həyətindəki böyük çinar ağacı aşıb. Ağacın budağının ziyarətçilərin üstünə düşdüyü bildirilir. Yaralıların olduğu deyilir. Səhiyyə Nazirliyindən Qafqaz infoya bildirilib ki, baş vermiş hadisə ilə bağlı ilkin olaraq xəstəxanaya 19 nəfər müraciət edib. Onlardan ikisi hospitalizasiya olunub. 17 nəfərə ilkin tibbi yardım göstərilib. Digərlərinin müalicəsi hazırda davam edir. 2 yaralıya görə paytaxtdan yüksək ixtisaslı mütəxəssislər çağırılıb. Qafqaz infonun əldə etdiyi məlumata görə, hadisə nəticəsində yaralanan şəxslərdən 5-i Suriya, 2-si isə Rusiya vətəndaşıdır.